Ümumili lider Heydər Əliyev və Azərbaycan səhiyyəsi mövzusunda sərgi və kataloqun təqdimatı olub. Sərgidə Ulu Öndərin səhiyyə işçiləri ilə görüşlərini əks etdirən 50-dən çox foto nümayiş olunub. Bildirilib ki, Ulu Öndər əhalinin sağlamlığının qorunması, tibbi xidmətin yüksək səviyyəyə çatdırılması üçün əvəzsiz fəaliyyət göstərib. Ümumili liderin Azərbaycan xalqının hər bir nümayəndəsinin sağlamlığına həssaslıqla yanaşdığı, xalqın demoqrafik göstəricilərini yaxşılaşdırması üçün qətiyyətlə mübarizə apardığı diqqətə çatdırılıb. Vurğulanıb ki, Heydər Əliyevin rəhbərliyi ilə səhiyyəmizin müasir tələblər səviyyəsində yenilənməsinə xidmət edən 15-dən çox qanun qəbul edilib. Xəstəliklərin yayılmasının qarşısını almaq üçün milli proqramlar hazırlanıb.